boyda fındıq. Burnunda nə var burnunda? Çıxırsın. Ay qız, gəlişirin çox. İçindiliyə eləmə. Çıxır burnunda içində, belli. Eləmə. Gülü bacıya bax. Az eləmə. Sala dəyna. Nə çıxdı burnundan? Bundaş. Nədir o barmağındakı? Nədir o? Şaka. Şaka gözünü bax, nə bacısın? Əlim pis oldu sən. Get əllərini sabunla. Düş aşağı, get əllərini sabunla. Yox dinən. Tez ol. Düş get əllərini sabunla. Eləmirəm dinən. Mənə qoğa girməyəm, onu qələyəcəm, mən gəlməyə qara. Bo. Poç geldi. Çağır polis əmin güllə aparsın. Dəni polis əmin ki güllə apar. Cəmlən çox istəyirsən. Cəmlən çox istəyirsən. Mən də kameraman güllə. Cəm, get gözündə özündə cəm. Cəm, gəlir. A, qızım. Cəm, o hanı? Hanı? Hanı cəm, cəm? Cəmlə pistir. Eşəkdir. Eşək. Obamadır. Bana. Mişeldir. İda. Mişel. Pisti cəmlə. Mişel. Mişel. Ta cəmlə yaz. Beşi. Cəmlə nədir? Beşi. Beşikdir. Beşi. Pişik yaldır. Pişik. Yaldır pişik. Pişik yaldır. Cəmlə pisti. Qızım, sən mənim kitabımı götürmüsən?